Qışın oğlan çağının olmasına baxmayaraq, hələ ki nə yağış var, nə də qar. Sürücülər isə kələ kötür yollardan keçmək məcburiyyətində qalıblar. Söhbət Şorçulu, Qaçaqkənd, Xolqarabucaq, Xəzərkənd avtomobil yolundan gedir. Yol çox belə bərbad vəziyyətdə. İndi hava qurudur. Yağışlı havada vaxşı çox pis vəziyyətdə olur. Gedmək olmur, gəlmək olmur. Düz 5 ilə yaxındır ki, sürücülər və sərnişinlər bu yolun məşəqqətli əzab əziyyətinə qatlaşmalı olur. Doğrudur, 7 il əvvəl sözü gedən avtomobil yolunda təmir işləri aparılsa da, cəmaatın sevinci uzun çəkməyib. Ağır tannajlı yük maşınlarının intensiv hərəkəti nəticəsində yol yenidən bərbad hala düşüb. Maşın dağılır, palçıq, lehə, mümkün. Səlyan rayonun ağzı belə Neftçalaya heç kim baxmır da. Yoxdur, yol yoxdur. Vəziyyət yavadır, ağır vəziyyətdir. Yağış tökdü göydən mümkündür ağzı belə girmək. Maşın dərmədağın, peridox gündə, həftədə bir dəfə maşında peridox yığdırırıq. Yanacaq çatmır, dəmir çatdırmırıq. Dolanış belə mucə demək lazımdır. Yox, artıq 5-6 ildir, 7 ildir bu yol bu gündə. Heç kim də baxmır. Uzunluğu 29,6 kilometr olan Şorsulu, Qaçaqkənd, Xolqarabucaq, Xəzərkənd avtomobil yolundan ona yaxın yaşayış məntəqəsinin 30 mindən çox əhalisi istifadə edir. Əgər buna istifadə demək olarsa. Xəstəmiz olanda başı gedib gətirə bilmir, nə də gedmir, nə də heç kim bizim üstümüzə gəlmir. Minlərlə əhali illərdir unudulan avtomobil yolunun təmir ediləcəyi günü böyük səbirsizliklə gözləyir. Neftçala rayonundakı 50 nömrəli yol istismarı Məhdud Məsuliyyəti Cəmiyyətindən şifahi olaraq bildirildi ki, sözügedən yol dislokasiya edilərək Qaçaqkənd, Qırmızıkənd, Xolqarabucaq, Xəzərkənd avtomobil yolu olmaqla 29,6 kilometrdən 42 kilometrə çatdırılıb. Bu yolun yenidən layihələndirilməsi işləri aparılıb. Əsaslı təmir olunması üçün Azərbaycan avtomobil yollarına təqdim olunur.